gelen ata baba meskenim sen, meskenim sen. Ata baba meskenim sen, ana yurdum benim göyte, ana yurdum benim göyte, benim göyte, benim göyte. Şanda ümbanı demen aynayım, sonum aynayım. Soru şanda ümbanı kesildir dilim göyte, kesildir dilim göyte. Gizim belli, şirin belli, ince belli, derdin alma. Hər vaxtınız xeyir olsun, hörmətli televiziya tamaşaçıları, dəyərli ozan sevərlər. Adını sevgi ilə çəkdiyimiz, dua kimi zikr etdiyimiz ulu bir yer var. Qədim Göyçə. Bu yer tarixin müxtəlif mərhələlərində Azərbaycan aşıqlığına onlarla azman sənətkar qazandırıb. Bələzilərimiz, Göyçə boydan boya bir sənət beşiyidir, bir mədəniyyət yuvasıdır. Amma bu yerdə sazı, sözü, və ziyalı ortamı ilə seçilən bir kənd var ki, o kəndin adını xüsusi ehtiramla çəkirik. Bugün Ozan Məclisində Göyçə Mahalının Çil kəndinin sənət mühitinə birlikdə nəzər yetirəcəyik. Mən könlü xoşluğu ilə qonaqlarımızı sizə təqdim edirəm. Beləliklə, tanımış tədqiqatçı hörmətli Hacı Loğman Qorqud Babacan və Çil kəndinin ziyalı oğlu, sazın sözün təbliğatçısı Vüqar Mazanov.
Hoş gördük. Teşekkür ederim. Sağ olun. Evvela Göyçə mahallının imumi tarixi, mədəni mənzərəsinə birlikdə səyahət edək. Daha sonra konkret mövzunun üstünə gələcəyik. Buyurun. Göyçə də mühütü Azərbaycan mədəniyyətinə elə böyük daxil edir. Bayaq siz qeyd etdiyiniz kimi, o klasik ədəbiyyatımızın tarixindən silinməyənizlər, qoyuflar və dahiliklərinlə klasik ədəbiyyatımız zirvələrində yer tutmuş şəxsiyyətlərdir. Bunlardan Miskin Abdal, Ağaşıq, Aşıqalın, Dədəl Əsgər, Süheyn, Bəhman, və nəhayət bizim müasir dövrümüzə gələn aşıqlar gəliblər ki, bu mühitdə onlar elə ədəbi bir proses keçiblər ki, bu prosesin daşıyıcıları kimi millətin milli dəyərlərini sənətdə saxlayıblar. Ümumiyyətlə, aşıq sənəti özündə bir mədəniyyət daşıyıcısıdır. Bütöv bir millətin mədəniyyətinin daşıyıcısıdır bu sənət tək özü. Çünki burada həm şəxsiyyət, həm onun mədəniyyəti, həm onun tarixi, həm onun mübarizliyi, həm onun qəhrəmanlıq tarixi, həm onun mübarizəsi, hamısı onun içində və savadı elmi bu sənətin içində özünə yer tapıb. Ona görə də bu sənətə elə-belə bir yana baxmaq olmaz və bu Göyçə sənətindəki olan bu mühit də və özündən sonra da bugünkü böyük sənətkarları keçdik dövrümüzdə biz onlardan necə deyirlər, müasirlər olduq, gördük onların o izdihamını, o əzəmətini, o sənətin böyüklüyünü onların hərəkətində, duruşunda, davranışında biz görə bildik. Cillə çox bağlı xatirələrim var. Məxsus da o kəndin, o ədəbi mühitindən, ciddiliyinlə, o kənddə iki böyük şəxsiyyətin o kəndin inkişafına çox böyük rol olub. Orada Abbas Mazanov safxoz direktoru işləyirdi və Şərif müəllim. Çox böyük ziyalımız idi. Orada çox ciddi şəkildə təlim-tərbiyə var idi, ciddiyyət var idi, elmi mədəniyyətə böyük hörmət var idi və məhz elə Ozan sənəti ilə bağlı orada da böyük bir, necə deyirlər, intibah dövrü keçmiş bir zaman olub. Cild kəndində Aşıq Müseyibin atası, Qasım kişi, Aşıq Yuniz, mən şəxsən Aşıq Müseyib oğlu Əhməd müəllimlə dostluq edirdim, Allah rəhmət eləsin, çox sağlam adamlar idi və o dövrdə o ziyalılığı, aşıqlıq sənətindən gələn ziyalılığı, onlar çevirdilər elm istiqamətinə, həkimliyə, müəllimliyə, müəyyən tərəflərə ki, və o sənəti də özlərinin bərabər daşıdılar, universitetlər, ali məktəblərdə onları təqdim eləməyi bacardılar. Və ona görə də bu sahədə Cilmədə kəndinin də, Göyçə də mühitinin bir hissəsidir, bir davam hissəsidir, bir vərəq. Məsələn, Aşıq Müseyibin özünün sənət nümunələri deyim. O elə gözəl qəhrəman havası oxuyurdu ki, elə bilir ki, ordu qalxacaq və o səsin izdihamında, salonda mağara olurdu, toy mağaraları. O mağaralarda 500 nəfərin, 1 nəfərin çınqırı səsi çıxmırdı. Aşıq Müseyibin Qaragöz mahnısı, böyük sənətdən çıxsan, orta sartiyyənin içində bir naxşı termiş olaraq. Ona görə də onların da öz məxsus yeri var. Aşıq Yunusun səsi o qədər güclü olub ki, Abbas müəllim deyir ki, Aşıq Yunusun oxuyanda 30-luq ləmpəni söndürərmiş səsi. Aşıq Əsəd kimsəsi varmış. Təşəkkürümü bildirirəm, çox sağ olun. Qarşıdakı dəqiqələrdə də geniş danışacağıq. Vüqar müəllim, siz Cil kəndində dünyaya göz açmışsınız. Cil sənətkarlarından danışanda bir kimdən başlamağı daha düzgün sayardınız? Əvvəla sizi salamlayıram, bütün televiziya tamaşaçılarımızı salamlayıram, Qorxmaz müəllim. Geniş spektrdən başladıq, Göyçə mahalından başladıq. Göyçə mahalının axır vaxtı, son vaxtlar haradasa 42 kəndində orada təmiz azərbaycanlılar, türklər yaşayırdı. Böyük kətləri var idi. Onların da hamısının, bəyək dediyimiz kimi, Loğman müəllimin böyük sənətkarlar olub. Ağ Kilsədən Aşıq Ələsgər, Qızılbəkdən Aşıq Alı, Sarı Yaqufdan Miskin Abdal, hər bir kəndin özünə görə öz yetişdirmələr olub, öz sənətkarlar olub. Bizim kəndi götürəndə Cil kəndinin çox sənətkarlar olub. Aşıq Yunus və Aşıq Müseyib. Bizim kəndin ən güclü aşıqlarından biri olan Aşıq Yunus və Aşıq Müseyib. Aşıq Müseyib oxuduğu mahnıların hamısı təkrarsız ifa olub. Təkrarsız ifa. Məsəl üçün, onun havacatlarına baxanda onun məşhur o Qaragöz havası var ki, o Qaragöz orta kökdə. O nə aşağı kökdə, nə yuxarı kökdə. Mahur kökündə. Mahur kökündə. Nə Şahpərdədə oxunur, nə də ki aşağı Cəlli kökündə. Aşıq Müseyibin öz havacatı. Məsəl üçün, onun Süzənbəri mahnısı var. O indi də qalıbdır. Və orada Zəngülə üstündən ikinci Zəngüləni qaldırmaq hər aşığın işi ilə öyüldü. Aşıq Yunus belə lap qocalığı yadıma gəlir. Amma səsini... Qocalıq vaxtı olan səsini eşitmişəm. Loğman müəllimin dediyi kimi 30-luq ləmpəni söndürən və
nəhəng azman aşıqlardan biri olur. Mən çox üzr istəyirəm. Abbas Mazanovla söhbətimdə Abbas müəllim dedi ki, Göyçədən çox böyük sənətkarlar olub. Amma Koroğlu oxuyan aşıqları Abbas müəllim xüsusi olaraq deyir ki, 4 aşıqın səsi son dərəcə mükəmməl olub və böyük şövqlə, xüsusi bir texnika ilə oxuyurlar. Buyurun. Aşıq Hüseyin olan nəsildə mənim tanıdığım və atamın da deyildiyi haradasa 12 dənə aşıq olub. Ataları aşıq oruc. Ataları aşıq olub. Onun qardaşı aşıq olub. Ondan sonra aşıq Əli rəhmətlik bir qardaşı. Sonra əmisi aşıq olub. Onun əmisi də aşıq olub. Əmisi oğlanları həmçinin. Əmisi oğlanları aşıq olub. Qara meyti eşitmişsinizsə. Bəli, əmisidir. Bəli, əmisi. O da aşıq olub. Yəni, bu nəsil tam, necə deyərlər, onlar danışanda mənim yadımdadır. Aşıq Hüseyin danışanda onun danışığı da bir şeir idi. O qədər gözəl danışırdı. Elə bilirdin ki, bu şeir deyir. Danışığı cümləsi də bir şeir idi. Məclisi ilə aparırdı, insanlar hamısı heç bir oradan səs çıxmazdı. Yəni, diqqət mərkəzində aşıqdır. Diqqət mərkəzində. Aşığın gözəlliyi odur ki, aşığın gözəlliyi odur ki, orada sən elə bir məclis aparmalısan ki, bütün hamının diqqət mərkəzində olasın. Doğru buyurursunuz. Təşəkkürüm bildirirəm. Qarşıdakı dəqiqədə bir xeyli danışmaq fürsətimiz olacaq. Programa biz elə Göyçə mahalının, Çil kəndinin getirməsi olan, o aşıqlığın bugünkü varisi olan Rəfiqə Göyçəlinin ifası ilə başladıq. Zəki İslamın Göyçə yurt həsrəti ilə bağlı yazdığı bir şiirini oxudu. Rəfiqə xanıma təşəkkürüm bildirirəm. İstərdim ki, bax bu yerdə Çilli Müseyibin əziz səsini dəyərli tamaşaçıların da ixtiyarına verək, özümüz də bir feyz alaq. Yəqin ki, o ifadan sonra daha dinamik bir söhbət baş tutacaq. Əzizlərimiz bəlli, lentin yaddaşına yüz tuturuq. Çilli Müseyibin məşhur orta sariteli, Qaragöz rədifli şeir üstündə oxuduğu orta sariteli səslənir. Diqqət ekranı. Hey, beloved, you're the heart of the young.
Hörmətli televiziya tamaşaçıları, bəli, Ozan məclisində biz görkəmli Azərbaycan aşığı, Çilli Müseyib kimi tanınan Aşıq Müseyib Qasımoğlunun ifasında məşhur Orta Sarı Teli eşitdik. De görüm, hardan gəlirsən, elinə qurban qara göz, bircə danış, şirin-şirin dilinə qurban qara göz. Bəli, Tovuz rayonunda, Öysüzlü kəndində yaşayan şair Səmədin sözləri, bax, Çilli Müseyibin o əvəzsiz ifasından sonra dillər əzbərinə çevrildi. Bugün Azərbaycan musiqi xəzinəsində Çilli Müseyibin oxuduğu bu Orta Sarı Tel, bu Qara Göz əvəzsiz ifalardan, musiqi incilərindən biri kimi qorunur və zaman-zaman bax belə yerlərdə biz onu könül xoşluğu ilə səsləndirib sizə də ərmağan edirik. Abbas Mazanovun kitablarını diqqətlə oxumağa çalışdım və orada qeyd olunmuşdu ki, 18-ci əsrdə Qara İbrahim adlı çox məşhur bir oxuyan olub. Həm də nəfəs alətlərinin, balabanın, zurnanın çox mahir ifaçıymış və o qədər zil səs olub ki, özü zurnanı ifa eləyir, həm də oxuya bilirmiş. Deyək ki, Aşıq Yunusun qardaşı Həmid olub, çox erkən dünyasını dəyişib, amma deyilənə görə çox şirin oxuyan bir aşıqıymış. Aşıq Yunusun və Aşıq Həmidin estafeti ötürdüyü sənətkar Cilli Müseyibdir, amma Cilli Müseyibin öz atası, babası da elə Aşıq Yunusla bir dövrü paylaşıblar. Aşıq Nəsibdən gələn bir ənənədir. Burada biz Aşıq Qasımın, Orucun, Aşıq Əlinin və digərlərinin adlarını çəkə bilərik. Qorxmaz müəllim, burada çox gözəl məsələmə toxunursunuz. Burada bir şeydir. Müseyib əminə bir yaxşı xüsusiyyəti vardı. O qədər ağır samballı gəlirdi ki, zəhmli gəlirdi və danışanda elə mülayim danışırdı ki, elə bir anlıq o samballı, o çəkini yüngülləşdirirdi da, nə mənada, adam ondan danışmaqdan çəkinmirdi. Yəni, onun zəhm adamı basırdı, o danışanda danışmaq mümkün deyildi qətiyyən. Mütləq onu dinləməliydin sən. Ancaq elə danışırdı ki, sən həvəslənirdi ki, onun sualına qarışasan, o sənə də imkan verir danışmağa və o aşıqlığın böyüklüyü də odur ki, o çəkini qorumağa bacarasan. Aşıq Müseyib bu çəkini qoruyanı bilən adamı idi. Ona görə də onun məclislərdə məxsus hörməti vardı, seçilirdi, sayılırdı və heç vaxt başqa aşıq məclis olan məclislərinə aşıq formatı çalışırdı, getməsin o. Sənəti olan böyük sevgisindən onun belə böyük bir böyüklüyü vardı o işdə. Təşəkkürüm bildirəm, çox sağ olun. Biz yaşı yüzü haqlamış el axsaqqalı, sazımızın, sözümüzün mahir bilicisi Abbas Mazanovu evində ziyarət etdik. Baxmayaraq ki, yaddaşından giləyli idi, amma onun söylədikləri bizim üçün çox maraqlı idi və açığı yüz yaşı haqlamış bir dünya görmüş insanın belə gümrah qalmağı da bizi sevindirdi. Allah ömrünə ömür calasın, inşallah yüzünü görək. Bəzilərimiz bəli, El Axsaqqalı Cil kəndinin sayılıb seçilən ziyalısı Abbas Mazanovdan eşitdiklərimizi, dediklərini könül xoşluğu ilə sizə təqdim edirik. Buyurun.
Xalqımızın folklor ənənəsinin ana damarlarından biri də şübhəsiz ki, qədim Türk yurdu, Ulu Göyçədən keçir. Adı Dədə Qorqud boylarında çəkilən, söz və qılınç bahadırlarının güzar etdiyi bu yerlər tarixi proseslərdə müxtəlif təbəddülatlara uğrayıb. Bir əsrdə neçə kərə yağmalansa da, türklük məfkurəsi dəyişməz qala bilmişdi. Azərbaycanın ictimai-siyasi, mədəni mühitinə görkəmli şəxsiyyətlər verən qədim Göyçə Azərbaycan aşıq sənətinə də çox böyük dühalar bəxş etmişdi. Göyçə ulusunda bir kənd var, Cil kəndi. Bu kənd Azərbaycan mədəniyyətinə neçə-neçə aşıq, şair, alim bəxş edib. Cili, onun zəngin tarixi ənənələrini bu gün də yaddaşlarında yaşadan 90-100 yaşlı ağsaqqal, ağbirçəklər var. Cilin qoruduğu özünə məxsus adətlərdən biri də ailə dəyərləridir. İndi də böyüyə, kiçiyə hörmət, yüksək qonaqpərvərlik bu kəndin sakinləri tərəfindən müqəddəs borç sayılır. Belə ailələrdən biri də ömürgün yoldaşı ilə birgə, ömrünün 90-ını yaşayan Elin Ağsaqqalı Abbas Mazanovun ailəsidir. Elə Abbas müəllimlə söhbətimiz də Cilin oyaq qalan xatirələri və sazlı sözlü mühiti haqda oldu. Məşhur aşıqlar olur Göyçədə, çox məşhur aşıqlar. Məsələn, Daş kənddə adını salın aşıqlar olur. Ondan sonra Akisədə olubdu, Qızılvəkdə aşıqal olubdu. Qanlı kəndində, Dəli qardaşda, Kəvərin kəndlərində, o Ağmangan tərəfdə məşhur aşıqlar olur. Cildə iki aşıq nəsili mən üstünmüşəm. Biri Qarayıvanlardı. Bu Qarayıvan Zurniyə oxuyarmış. Onun törəmələri Aşıq Yunus, Aşıq Həmid və bunlar idi. Bir də ki, Aşıq Qaramehdi, Aşıq Qasım. Qaramehdi Aşıq Qasımın böyük qardaşı idi. Onun değişməsi də var, bozalqanlar soyundan çox mənalı değişməsi var. Aşıq Yunus, onda güclü səs diapazon olub. Hamı onu danışırdı. Dörd Köroğlu aşıq olub Göyçədə. Biri Yunusdi, biri Əsəddi, biri Nəcəfdi, biri də Bığlı Musa, Akitsəli. Bunlar Köroğlu aşıqlar, Köroğlu xan aşıqlardır. Bir də Göyçədə var idi, məsələn, Aşıq Qasım gibi aşıq. Dəstan, elm, aşıq elm onlardaydı. Aşıq Müseyin oxumağı, Aşıq Müseyin zəngirəcə heç bir aşıqda yox idi. Bilirsən, muncuq kimi. Həməşə də xeyri şeylə Aşıq Yunus aparırdı. Sonra Yunus kişi biraz qoca aldı, ondan sonra Müseyib aparırdı. Aşıq Müseyibin zəngirə zəli mənim qulağımdan gedir. Mən bir neçə şey yazmışam, onu Aşıq Müseyibdən. Məsələn, Aşıq Ələsiyyərin İrəman Çəbərini mən Aşıq Müseyibdən yazmışam. Vermişam o, gedibdir. Aşıq Müseyib çox sabahlı aşıq idi. Elə mənim vaxtımda çox Müseyib iş edirdim mən. Müseyib də çox rizir aşıq idi. İki aşıq şeyin idi. Biri Yunus'un qardaşı Həmid var idi. O yazıq 34-cü ildə rəhmətə getdi. Çox şirin oxuyurdu Həmid. Bir də Müseyib. Bu an həmcə bir gedərmiş məclisə. Müseyib ki, atası Aşıq Qasıma qulluq eləmişdi. Əmsi Qaramehdiyə qulluq eləmişdi. Aşıq Yunus'a qulluq eləmişdi. Aşıq Müseyib ilə Yunus'un bunların talihi qəribə idi. Demək, 19-cu ildə bu daşlarlar hücum edir Göyçəyə. Yunus tarlada əkin-əkinlərmiş. Qaçır ermənilərlərindən. Bunun arxasınca atırlar. Sol qolundan vururlar. Müsövüfdəki 43-cü getdəskərə 43-cü ildə müharibədə. Bunların eləmi ki, bu güllə tutan. Hər ikisinin sol qoluna tutmuşdu. Eyni yerdən güllə dəymişdi. Müsövün əmə əli işləmirdi. Sonra dönük qırıqlı Məhərrəm Usifəndiyər var idi. Gəncədə məhkəmənin sədri işləyirdi. Allah ona rəhmət edir. O Müseyibi apardı, tifisində onun barmağını açdırdı. İki barmağını açdırdı, o iki barmağını demiş, sazı çalmağa başladı. Mən 3-4 aşıq dəstanını vermişəm kitabımda. O aşıq dəstanı Göyçə aşıqlarından eşitliyib dəstanlar olubdu. Yadımdan nə qalıb onu vermişəm, heç kəsdən istifadə eləməmişəm. Vanlı Əli xan, Aslan Şah İbrahim, Aşıq Ələsgərin. Çoban Kərəli Abdullah ilə deyişməsi var. Bu da böyük epizoddur. İravanda Əşrəf bəyin oğlunun toyunda bunlar Ələsgərdən qabaqlaşıblar.
Buraları yaptırım ben ilə Aşıq Müseyifdən, Aşıq Yunusları. Göyçənin özünə məxsusluğu, valla. Heç doymaq olmurdu Göyçənin məclislərindən. Çox şirin məclislər olardı. Göyçənin toyu, Göyçənin xeyir-şəri, Göyçədə səxavətli kişilər. İnan ki, adam eşidirdi, belə dedim. Orada elə kişilər var idi. Olubdu Səməd ağa. Onun səxavəti dünya adını almışdı. Aşıq Əsədə Allah rəhmət eləsin. Bir şeir var. Deyir ki, var ilahım harada qaldı. Səbdi sorağı Göyçənin. Ağına gəlib bizdə nə idi? Döndü varağı Göyçənin. Görməmişdir söndü çırağı Göyçənin. Zülümlə talan oldu, dağıldı bari Göyçənin. Əziz dostlar, dəyərli ozansevərlər, bəli, biz Göyçə mahalının Cil kəndində Elin Obanın məhəbbətini, hörmətini qazanmış yaşı yüzü haqlayan Abbas Mazanovun söylədiklərini, xatirələrini eşitdik. Nə xoşalımıza ki, dünya görmüş, Göyçəni boy-həboy tanıyan, bugün də ömrünün bu yaşında bir uşaq qəlbi kimi o yerlərə doğru qəlbi atlanan bir kişini ziyarət etmək, onun söhbətinə qulaq asmaq bizim üçün ayrıca bir gözəllik idi. Könlümüzdə də, videotekamızda da onunla bağlı bax, bu xatirələrin qalması əlbəttə ki, əlamətdardır və çox xoşdur. Əzizlərimiz, bax, bu proqramda bizlə bərabər iştirak edən hörmətli Vüqar müəllim Abbas Mazanovun övladıdır və Vüqar müəllim baxmayaraq ki, tam fərqli bir peşədə çalışır, amma o həm də mahir saz ifaçısıdır, həm də illər əvvəl çox kiçik yaşlarında sazda ilk addımlarını böyük ustad Çilli Müseybin yanında atıbdı. Gəlin onun ifasını eşidək. Vüqar müəllim, mən sizi səhniyə yola salıram. Əlbəttə ki, geri dönüşdə mütləq söhbətimiz olacaq. Əzizlərimiz, bəli, görək bir el havasının sığalında Vüqar Mazanov bizi Ulu Göyçənin o aydın səmasına apara bilirmi? Buyuraq. Elimin yurdumun yadigarısan, sənsən vəfadarın vəfalı Göyçə. Qüdrətin kərəmi bəxş edib sənə bu hüsnü gözəlliyi kəmalı Göyçə. Dosta vəfalısan, eytibara düz. Öpür yanağını hər gecə gündüz. Müxənnəs yanında olsan da ucuz, ariflər yanında bahalı Göyçə.
Çox olar mehmanın heç gəlməz sana. Hüsnü gözəlliyin sığmır dastana. Nə küskün baxırsan Azərbaycana, gözləri həsrətli naləli göyçə. Mən bir pərvanəyəm, sən bir çıraqsan. Əbədi qəlbimlə bir yanacaqsan. Məzar daşıma da yazılacaqsan Abbasın fikri xəyalı göyçə. Vüqar mənim çox sağ olun, minnətdarlığımı bildirirəm. Buyurun, yenidən həm söhbət olacaq. Əzizlərimiz, bəli, biz el havasını, ikinci adıyla Qaraçı havasını eşitdik. Cilli Müseyibə qulluq eləyib, ondan öyrənib, amma bir az püxtələşəndən sonra Ədalət Nəsibovun sözün həqiqi mənasında fanatı olub və bütün o ştrixlərdə, barmaqlarda, xallarda, güllərdə ciddi şəkildə Ədalət Nəsibovun o ifa tərzi aydın seçilirdi. Mən sizə bir daha bu ifaya görə minnətdarım. Çox sağ olun, təşəkkür edirəm. Ümumiyyətlə Dədə Ədalətlə bağlı da danışaq, çünki izləyən, hər deyək ki, sazı əlinə götürən adam da Ədalət Nəsibovun texnikasını mənimsəyə bilmir. Amma siz çox rahatçılıqla onun yolunu əxs etmişsiniz və bilirəm ki, həm də həyatda yaxın dost olmuşsunuz. Hətta lent yazılarınız var ki, onlardan da müəyyən kadrları göstərəcəyik. Ümumiyyətlə, Qorxmaz müəllim, Dədə Ədalət nəinki Azərbaycan, Türk aşıq, Ozan sənətinin ən dahi ustadlarından biri sayıram mən. Haradasa 2010-2011-ci illərdə atam dedi ki, ürəyim ədalət istəyir. Bir onu görmək istəyirəm, aşıq ədaləti. Çoxdandır görmürəm, bir ondan bir görüşək. Dəvət elədim. Dəvət elədim, gəldi, götürdüm sazı çalanda. Birinci dəfə o mənim saz çaldığımı gördü. Birinci dəfə saz çaldığımı gördü. Çox xoşu gəldi. Aradan bir 3-4 gün keçəndən sonra mənə zəng elədi. Zəng elədi ki, sənlə bir görüşmək istəyirəm oğul. Görüşmək istəyirəm, dedim Ədalət əmi, oldu, çox yaxşı. Dedi ki, amma bir dənə də kamera olsun. Çəkiliş kamerası. Dedim, onu da götürərəm. Nəsə, bir dənə də kamera götürdüm. Getdik bir yanda oturduq. Xeyli söhbət elədik. Biraz keçəndən sonra sazı da özündən götürmüşdü. Mən görmədim ki, bu hansı sazdır. Sazı çıxartdı, həmən sazı, o bəzəhli sazı. İndi məndədir evdə. Dedi ki, bu sazı mən sənə əmanət edirəm. Mən dedi, ürəyim istədiyi o güllər var idi ki, o gülləri sən göstərdin mənə, o gülləri mən, o hansı ki, ürəyim istədiyi güllər var idi ki, o güllər mənə çatdı, mənə qayıtdı. Bu sazı sənin ocağına əmanət edirəm. Nə gözəl, çox böyük bir hadisədir. O saz dedi, sənin ocağında əmanət qalsın. Siz bugün əzizliklə qoruyursunuz. Bugün də əzizliklə mən o sazı qoruyuram. Həm də xoş sizin halınıza, Dədə Ədaləti rəhmətlə anırıq. Ruhu şad olsun, Azərbaycan aşıq sənəti gələn əsrlərdə belə ədalət həqiqətindən, ədalətin o sirli-sihirli dünyasından sıyrıla bilməyəcək. Hər zaman bir cazibə qüvvəsi kimi bizi ətrafında döndürəcək. Mən belə deyərdim. Bir daha sizə minnətdarım bildirəm, bu xatirəni bizlə bölüşdünüz. Əziz dostlar, dəyərli ozan sevərlər, yenidən Rəfiqə xanım səhniyə dəvət edəcəyik. Abbas Mazanov ictimai-siyasi fəaliyyətlə bərabər həm də ədəbiyyatla hər fürsətdə baş-başa qalmağı bacaran, daha doğrusu, daha çox özünü orada tapan birisidir və şeir yaradıcılığında da iddiası olmasa belə çox ciddi uğurları var. Yetər ki, onun kitablarını vərəkləyək və nə qədər gözəl şeirlər müəllifi olduğunu bax, kitabları oxuyandan sonra görə bilərik. Rəfiqə Göyçəli bir gəraylıya müraciət edəcək, bir ayaq cəlli üstündə görək necə deyir, tərəfindən ərz etsin, eşidənlər aşıq dili ilə, dastan terminologiyası ilə desək, şad olsunlar. Buyurun, səhnə Rəfiqə Göyçəlindir. Yeah.
Əziz dostlar, dəyərli ozan sevərlər, Bəli xanım sənətkarımız Rəfiqə Göyçəli ayaq cəlli üstündə bizim qocaman şairimiz gözəl İlaxsaqqal Abbasmazanov sözlərinə müraciət etdi. Həm ifaçımıza, həm sözləri müəllifi Aqsaqqal Abbasmazanova can sağlığı arzulayırıq. Proqramı maraqla dinlədiyinizə görə bir daha hər birinizə təşəkkürümü bildirirəm. Bəli, efirdə ozan məclisidir. Qonaqlarımız, dəyərli tədqiqatçımız Hacı Loğman Qorqud Babacan, eləcə də dəyərli Vüqar Mazanovdur. Göyçənin hər bir deyərdim ki, kəndindən mütləq ki, onlarla şairin adını çəkmək olar. Elə şairlərimiz var ki, bugün onlar əyalətdə yaşayırlar, biraz bəlkə mətbuatda az-az görünürlər. Amma bu o demək deyil ki, onların adı çəkilməməlidir. Özəlliklə, cildən bir xeyli şairin adını çəkə bilərik. Kimləri tanıyırsınız? Zəki İslam, İdris Zamanlı. Zəki müəllim ümumiyyətlə dövründə, gəncliklərində Göyçədə çox məşhur idi. Rafiq Göyçəli, Fərzalı Rüstəmli. Fərzalı Rüstəmli, Münasib Rəhimov. Çox gözəl şeirlər var, həm də Aşıq Hüseyin şagirdi olubdur. Nə gözəl, nə gözəl. İndi Xanlar rayonunda yaşayır, yəni Göygöl rayonunda. Nə gözəl. Çox gözəl sözlər var, çox gözəl şeirlər var. Bir də bir şair var, Qorxmaz müəllim, Vəlidir, o da Aşıq Hüseyin şagirdi olub. Onun da yaxşı şeirlər var. Mütəşkin oldu. Vəli, bəli. Xatirə, Həsrət, sonra onun bacısı var, Validə. Onlar yaxşı şairlər. Çox gözəl. Görün, bir kənddə nə qədər. Daşkəsən rayonunda. Mən deyərdim ki, Xatirə Həsrətin şeirləri çox gözəl şeirlər. Xatirə çox qəşəng yazır. Və bir məsələ də mənim diqqətimi ayrıca çəkdi, Loğman müəllim. Aşıqlığın, şairliyin Göyçədə, Cil kəndində, digər kəndlərdə belə urvatlı olması çox təbiidir, çox doğaldır. Amma bu qədər bir kənddən həm tanımış aşıq şair yetişə, həm də bu qədər böyük ziyanlar ola. Ölkə üçün iki nazir. Nazir müavini, komitə rəhbərləri, onlarla professor, elmlər doktorları. Yəni, bunları bir arada necə cəmləyə biliblər, bu paraleli necə inkişaf etdiriblər? Qorxmaz, mən onu qeyd elədim, orada dedim, iki də böyük şəxsiyyətin məhz bu sənətin daşıyıcıları olduğu üçün onda yetişə biliblər. Məsələn, Aşıq Yunisin övladları, Əhməd müəllim çox yaxşı müəllim idi, oğlu, o birisi oğlu. Adil müəllim, yaxşı həkim idi, xeyir qoydu, Quba rayonunda işləyirdi. Yəni, bu sənət özü bir ziyalılıq deməkdir. Bu ziyalılığın təbliğatı deməkdir. Ona görə də o dövr üçün əgər saz sənəti ilə meydana çıxmaq olarsa da, bugün onun istiqamətini dəyişib ziyalılıqla gətirdilər, ortaya çatdırdılar. Və burada yenə deyirəm, bu sənəti olan ciddi münasibətdən yaranırdı. Azərbaycan kitabxanaçılıq elmini yaradan, o kafedranı yaradan Abuzər Xələfov çox ziyalı bir adam idi. Və əlbəttə ki, o qədər ziyalıların
siyasi genişdir ki, onun hamısını bir proqrama sığışdıra da bilməyəcək. İnci məsələlər o kəndə və o kəndin yetirməsi olan hər bir ziyalıya, ta Aqsaqqaldan Cavana qədər böyük ehtiramımız var. Amma zaman-zaman ki görüşmüşük və vəzifəsindən, peşəsindən asılı olmayaraq hər birinin necə böyük bir saz sevdalısı olduğunu görmüşəm. Yenə qayıdıb sazın üstünə gəldik. Elə o elmə gedən yolda siz deyən kimi sazdan keçibdi. Saz bir işıq olub, nur olub onların yolunda. Mən bir daha fikirlərinizə görə təşəkkür edirəm. İstərdim ki, yenidən Vüqar müəllim sizi səhniyə dəvət edək. Söhbət var, xırda-xırda necə deyərlər, o Cil kəndinin mənzərəsini tamaşaçıların gözü qarşısında canlandıra bilirik. Amma hər söhbəti bir sazla tamamlamasaq, ümumi işimizdə bir mənzərə solğun görünər. Ona görə mən sizi səhniyə yola salıram. Əziz dostlar, bəli, yenidən Vüqar Mazanovu səhniyə yola salırıq. Mənə elə gəlir ki, yenidə Ədalət Nəsibovun İFA məktəbini necə uğurla mənimsədiyini öz çıxışı ilə aydın şəkildə göstərə biləcək. Buyurun. Vüqar müəllim, bir daha təşəkkürümü bildirirəm. Çox sağ olun. Yenidən sizi söhbət üçün bura dəvət edirəm. Əzizlərimiz, bəli, biz Naxçıvan havasını eşitdik. Və Hacı Loğman biraz əvvəl Cilli Müseyif ilə bağlı nəsə demək istəyirdiniz. Bir dəfə bir məclisdə oturmuşduq. Bir nəfər o kənd tərbiyyəndən bir aşıq dəvət edilər. Adını demirəm, o hadisənin Abbas müəllim də oradaydı. Bu, bunu bilir. Dəvət elədilər. Bu, Abbas müəllim adam günləri gedin aşıq Müseyifi götürün, gəlin məclisə.
Yəni bu məclisin ağsaqqalı olmalıdır. Burada başqa adam gəlir, onu biz seçə bilmərik. Getdilər, gətirdilər. Müseyyəbəmiz şərgiləndə başıq başladı. Oxmacı qoca qartal nə yazırsan, dağlar qoynunda qoynunda deyəndə Abbas müəllim də tutuldu. Bunlar da biz təhər oldular. Müseyyəbəmi tez vəziyyəti yumuşaltdı. Deyir də, nə oldu sizə? Bala, bu qoca qartala müraciət edirik. Bundan sakitləşdi hər şey. Bir söz, Arifə bir işarə. Bircə sözlə, deyir, bu qoca qartala müraciət edirik. Bəlkə nə deyirsin də, siz nə xoşmula gəlmədi? Belə sakitləşdi ki, məclis. Mən doğrudan da heyrə qaldım. Böyük sözü, böyük düşüncəsi, böyük əxlaqı nə deməkdir. Allah rəhmət eləsin. Rövşad olsun. Hadi, çox sağ olun, bir daha minnətdaram. Proqramı yekunlaşdırmaq üzrəyik. Əlimdə mərhum şairimiz, tanımış el ağsaqqallarından biri Zəki İslamın kitabı var. Bəlkə də bu şeirlər şairliyə iddiadan yox, o yurt yerinə həsrətdən doğulan sözlərdir. Sadəcə qafiyəli formada ərsəyə gəlib. Zəki müəllimlə bərabər dediyimiz kimi Abbas Mazanovun, eləcə də biraz əvvəl adlarını çəkdiyimiz şairlərin, ziyalıların hər birinin bir yurt sevgisi olub, o yurda uzalı əli haqq dünyasına qovuşan insanlar da var. Onları rəhmətlə anırıq. Bugün İnamını itirməyən, o yerlərə qayıdacağı günü səbirsizliklə gözləyən insanlar var. Əminəm ki, bu inam gərəklidir, vacibdir, lazımdır. Cənab Prezidentin çox böyük sözlərindən biri də belədir ki, mən nəyi, nə zaman, necə edəcəyimi çox yaxşı bilirəm. Doğrudan da bu belədir. Əminəm ki, Göyçə ilə bağlı, Zəngəzur ilə bağlı arzularımız da həyata keçəcək, Çin olacaq və gedib Çil kəndində o böyük ustadların ruhunu bir dua ilə şad edəcəyik və onların yurtlarında saz çalıb o yerə bir şadlıq qaytara biləcəyik. Proqramın yekunudur. Yenə də Cil kəndi və Göyçə ədəbi mədəni mühiti fonunda necə görünür o yerlərə qayıdış kontekstində, arzular formasında və ümumiyyətlə Cil cəmaatının, Cil ziyalılığının ümumi fikirlərinin məcmusu formasında yekuna dair hansı fikirləri söyləyə bilərsiniz? Qorxmaz müəllim, Cil ziyalılığının başında Abbas müəllimlə Şərif müəllim, Allah rəhmət eləsin, o dururdu. Və bir də Zəki müəllimin çox böyük birliyi var. Zəki müəllim o qədər çürəkli kişi idi ki, Göyçüyə hardan bir sənətkar gəlsə, Zəki müəllim onu çağırıb ona bir qurban kəsəcəkdi evində. Abbas müəllim onu kimi, yəni Şərif müəllim, sonra Vahid müəllim rəhmətli, çox çürəkli kişilərlə. Cil kəndi həm də təkcə quru savadla deyil, kişinin çörəyi olmasa onun adsan olmaz. Bu da var. Bu əsas xeyrxahlıq məsələsi öndə durur və Cil kəndinin həm də ən böyük göstəricilərindən biri o dövrdə hələm-hələm rayonlarda olmayan mədəniyyət evi, kənddə kino teatrı, klubu, məktəbi, özdə orta məktəbi, yüksək səviyyədə müəllimləri, hazırlıq kursları, bunlar hamısı çox ciddi şəkildə əməlli olunurdu və İş vaxtı, bütün cəmaat tarlada işləməlidir. Heç kim beşər gedə bilməzdir. Bax, Cil kəndinin nailiyyəti bundan ibarət. Yekunda fikirlərinizi işləyək, buyurun. Qorxmaz müəllim, çox sağ olun bizi dəvət elədiyinizə görə. Və siz o sonda dediyiniz kimi, cənab prezident Müzəffər Ali Başkomandanın dediyi nəyi, nə zaman edəcəyini mən yaxşı bilirəm. Mənim də bir arzum var. Necə ki, Həkəri çayındakı cənab prezident o suyu çəkdi üzünə, o suyu orada mən canlı elə bil həsrətdə qalmış bir canlı kimi hesab elədim özümdə. Bir su kimi yox. Su ilə görüşdü. Su ilə görüşdü. Mənim bir dənə arzum odur ki, bizim Müzəffər Ali Başkomandan cənab prezidentimiz Göyçə gölünün sahilində, gün o gün olsun ki, Göyçə gölünün sahilində həmən su ilə necə ki orada görüşüb, orada da görüşün. İnşallah. O günü mən hesab edərəm ki, bütün Azərbaycanda ən böyük bayramlardan biri olur. İnşallah. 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 Çox sağ olun, mən sizə minnətdaram. Zəlimxan Yaqubun Dədə Ələsgərlə bağlı çox şeiri var. O şeirlərdən birində deyir ki, gözləri yol çəkən Ələsgər dədə dağlarda təklənən qəbrinə qurban. Bəd gəldi bizlərə bu vaxt, bu vədə, döz bu da zamandır, səbrinə qurban. Səbir bütün uğurların açarıdır. Tanrı bizə o səbri verib, inşallah ki, o zəfəri də nəsib eləyəcək. Gəldiyinizə görə mən sizə təşəkkürümü bildirirəm. Əziz dostlar, dəyərli ozan sevərlər, bax beləcə bir efir saatinin da sonuna gəlib çatdıq. Qayım qədim Göyçə mahalının Cil kəndinin sənətkarlığından, sənətkarlarından, ziyalı mühitindən mümkün qədər vaxtın verdiyi, imkan qədər söhbət açmağa çalışdıq. Ümid varam ki, Göyçə ilə bağlı silsilə verilişlərimizin yeni mövsümdə İlk başlanğıcı, bax, bu veriliş olacaq və tez-tez o yurt yerlərindən sizə proqramlar çəkəcəyik. Tanrı qismət eləsin, təkcə studiyadan deyil, həm də Göyçədən, Ağkilsədən, Qaraqoyunludan, Zərkənddən və digər bütün kəndlərdən birbaşa reportajlar sizə təqdim etməyi Tanrı bizə qismət eləsin, bu bir arzudur. İnşallah o arzuları o yerlərdən sizə səslənməklə
həyata keçirdiyimizi əyani göstərə biləcəyik. İnşallah Tanrı yurda qovuşdursun deyirik. Sağ olun, salamat qalın. Shit.